timeout verilişinin sponsoru Life Sport Mağazalar Şəbəkəsi. Uzun illər idman qidaları, aksesuarlar və idman teyplərinin satışı ilə idman sevərlərin xidmətində olan Life Sport Mağazalar Şəbəkəsi dünyaca məşhur Wide, Universal, Animal, Olymp, UCN kimi top brendlərinin ölkəmizdə rəsmi distribütorudur. 3W LifeSport.a saytına daxil olmaqla bütün növ idman qidaları haqqında dolğun və faydalı məlumatlar ala və onlayn sifariş edə bilərsiniz. Salam, hər vaxtınız xeyir olsun, dəyərli TMB TV izləyiciləri. Hər birinizi xoş gördük. TMB TV-nin efirində Time Out verilişini sizə təqdim edirik. Və Time Out-da biz yenə də həmişəki kimi xüsusi bir maraqlı qonağımızla həmin o qonağın təmsil etdiyi idman növünə aid və elə qonağın özü barədə də ətraflı sizə məlumat verməyə çalışacağıq. Amma əvvəlcə onu qeyd edək ki, Time Out verilişinə siz Live Sport idman qidalarının dəstəyi ilə, sponsorluğu ilə baxırsınız. Qonağımız isə bizim tanınmış kickboksçulardan olan, titullu idmançılarımızdan olan Rauf Yerazadədir. Salam, hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir, Fərid. Necəsən, Rauf? Sağ olun, siz necəsiniz? Yaxşıyıq, biz də yaxşıyıq. Yaxşı. Hazırda kickboksumuzda, ümumiyyətlə, kariyeranda işlər necə gedir? Yaxşı gedir, yəni əziyyətli bir işdir. Düzgün rejim lazımdır. Yuxu rejimə fikir verməlisən, məşqlərə düzgün fikir verməlisən, çalışmalısan, bıraxmamalısan. Bəzən olur ki, sən toylara getməməlisən, ad günlərinə qonaq getməməlisən, amma sən məşqləri eləməlisən. Yəni elə bir çətinliklər də olur. Bu da bir çətinlikdir. Amma əsas odur ki, zövq alırsan, sevdiyin işdir. Əlbəttə ki, insan öz gördüyü işdən zövq almalıdır. Hələ ki, sənin sənətini döyüşməkdirsə, ondan başqa zövq almaz. Onu ki, biraz əvvəldən başlayaq. Necə oldu ki, məhz kickboksu seçdin və bu idman növün, yəni kickboksla məşğul olmağa başladın? İdmanla mənim dəvəsim var idi, atamın dəvəsi var idi, amma kickboksu atam yönləndirdi. Çox yaxın bir dostunun yanına qoymuşdu idmana, Rafiq Məlim, Rafiq Əliyev. Artıq 16 yaşıma gələndən sonra Ehram Məcidovun idman məşqlərinin nəticəsini keçdim, bəli. Artıq 10 ildə Ehram Məlimin yanındayam. 10 ildə onun yanındasam, bəli. Ay maşallah. Bəs neçə yaşında başlamışdın ondan da əvvəl? 2006-dan fərq, 9 yaşından. 9 yaşından, bu idman növündəsən. Bəli. Sırf elə kickboksla başlamışsan. Bəli. Yəni, olmayıb ki, başqa bir idman növünə keçəsən, dəyişəsən, belə bir fikirlər olub nə vaxtsa? İdmana başlamamışdan qabaq güləşlə kickboksun arasında gedib gəlmişəm, amma kickboks seçmişəm. Bəs nə yaxşı məhz idmandır, idmanı ümumiyyətlə maraq hardan yaranıb? Uşaq vaxtından yəqin ki, baxdığımız kinolardan, öz qaldığın territoriyadan, məhləndə insanların adi çıxıb turnik vurması məhlədə. Səni idman həvəsləndirir. Uşaq vaxtı o qohumdan, bu qohumdan güləşirsən, məhlədə güləşirsən, sinifdə güləşirsən, yavaş-yavaş sən vücud dönüşürsən, peşəkar bir idmançı. Filmlər dedin, hansı filmlər məsələn? Bruce Lee-yə baxmış. Hamı kimi, hə, o filmlər. Hə, hamı kimi o filmlər. Jack Chan-ın, əbrin Bruce Lee-nin, Van Damme-ın o illərdəki filmləri. Ən sevdiyin, ən yadında qalan bəs film hansı olub? Yuri Boykan kinosu. Yuri Boyka. Boykanı? Nə maraqlı. O da davalı idmandı ona görə. Döyüş idmandı ona görə. Bəs belə, belə deyək də, idmançılar çox vaxt özləri də etiraf edirlər ki, uşaqlıqları biraz dəcəl keçib, dalaşmağa meyilli olublar və s. Səndə necə? Uşaqlığın elə dəcəlliyin olub uşaq yaşlarında? Neyse, yadıma gəlmək ki, Fərid, sövdə dalaşdığım. Nə uşaq vaxt, nə belə. Ocaq 9 yaşında mən uşaq idim, ringə çıxırdımsa, ocaq sövdə dalaşmağa ehtiyac yox idi. Hazırda 80 kiloqram çəki dərəcəsində təmsil olunursan. Bəli. Və bizim dediyimiz kimi, yəni titullu idmançılarımızdan birisən, müxtəlif turnirlərdə iştirak eləmişsən, qalib gəlmişsən. Əsas bəs gələcəklə bağlı məqsəd nədir? Kickboks biraz spesifik idman növü sayılır. Bilirsən ki, həm olimpiya proqramına da uzun müddət daxil olmayıb. Ümumiyyətlə, belə biraz əvvəlki yenə də suala qayıtmalı olacam, hər bir halda yenə də təkrar vermiş olacam, amma istəyirəm ki, bu tərəfdən də cavab verəsən. Yəni, düşüncə olubmu ki, olimpiya idman növlərinə biraz yönüvü dəyişəsən, ora tərəf gedəsən, azdan çoxdan boks bəlkə də biraz oxşardı, ora tərəf gedəsən, belə planlar olub, yoxsa yox? Mən deyərdim ki, hər idman çətindir, hər idmanın öz çətinliyi var. Bəlkə də mən boksa geçsəm, boksa alandıramazdım. Bəlkə də hansısa bir tanınmış boksör kickboksa alandıra bilməz. Və bu tarixi boyu dəfələrlə olub. Hansısa bir idmançı kickboksu tutuzdura bilməyib,
keçib yaxşı boksör olub. Hətta dünya çempionatı nəticə belə verib. Amma kickboksda insan nəticə verə bilmir. Çox boksör idmançılar da gəlib bizim yarışlara, respublika çempionatında heç finala gəlib çıxa bilməyib. Amma yəni boksdan öz sözünü demiş idmançılar olub. Kickboks ona görə mənim fikrimcə olimpiyada hələ daxil olmayıb. Ona görə ki ağır idman növüdür. Yəni bilirsiniz, yəni təpi ilə başa da vurma var. Yəni bu zədə almaq riskin daha çoxdur. Bəli, olimpik idman elə bir şeydir ki, yəni zədədən maksimum yayınırlar. Qan çıxmamalıdır. Zədədən insanların psixologiyası çorulmamalıdır. Belə bir şey var. Kickboksda həm həvəskar var, həm professional var. Mən özü artıq 2 ildir ki çalışıram professional vuruşun. Yəni bütün döyüşlər professional olur. Prosta var şilin, var foot. Yəni qoruyucular. Yəni dəbilqə, ayaq. Bəli, bəli. Partidan olur. Var amma acı açıq bir nəsən kapa taxsan, dişləri qorumaq üçün. K1-də məsələn. Bəli, əlcəyə geyinsən, elə döyüşsən. Bu da kickboksun K1 versiyasıdır, professional döyüş növüdür. Birdən-birə professionala keçmək bəs çətin olmamışdı sənin üçün? Birdən-birə keçməmişdim Fərid. Yəni mən 9 yaşından yenə deyirəm döyüşürəm. K1-də tanınmış idmançılarımız olub bizim. Zabit Səmədov olub. Xarici idmançılardan Badir Har olub. Öz idmançılarımızdan Pərviz Abdullayev olub, Tural Bayramov olub. Yəni çox idmançılarımız olub. Artıq sən balacaydın, onlara baxırsan, həvəslənirsən, həvəslənirsən. Zaman gəlir ki, onların da vuruşduğu arenalar sənə görə vuruşmağa başlayacaq yavaş-yavaş. K1-ə bəs keçid nə vaxt oldu səndə? Yəni hansı ildən etibarən K1-də artıq döyüşməyə başladın? 2000 əsas sırf 2017. 2017-dir. Bəli, mən əsgərdən gələndən sonra çalışdım ki, həvəskar vuruşmayım. Həvəskar da vuruşmalısan, çünki sən Azərbaycan çempionatında döyüşürsən ki, 81 kiloqramda kim 1 nömrə olacaq, kim 2 nömrə, kim 3 nömrə. Orada öz bəli, yerini amma oradakı professional olmur da, yəni həvəskar olur. Kaskayla, futla onları biraz qatışdırmamaq lazımdır. Elə professional vuruş idmançısı var ki, həvəskarı tutuzura bilmir. Professionalda güclü idmançıdır. Elə də həvəskar idmançısı var ki, professionalda elə tez travma alır. Kaska yox, fut yox, tez travma alır. O onu tutuzura bilmir. K1-ə keçdikdən sonra döyüşlərin statistikası necədir? Bu sualı verəcəm. Nəyə görə? Çünki səninlə bağlı maraqlananda rastıma çıxan bir proqramlardan biri var idi. Təqribi bir il əvvəlin idi. Orada yəni statistika belə idi ki, bir məğlubiyyət almışsan cəmi karyeranda, digərləri qələbə idi. İndi necədir? Bu dəyişiklik varmı rəqəmlərdə, yoxsa necə? Bu yaxınlarda Türkiyədə döyüşəndə ikinci məğlubiyyətim oldu. O da ki, yaxşı hazırlaşmışdım. Ümumiyyətlə professional döyüş elədir ki, insan tam formada olmasa gərək döyüşməsin. Yəni formadaydım, prosta qismət Allahdan alınmadı. İnşallah 2023-ün fevral ayında o uşaqla yenə görüşərik. Haraldı, hansı ölkəni təmsil edir? Qardaş ölkənin idmançısı, Türkiyəndir, bəli. Orada da bizə çox yaxşı, necə deyirlər, saygı, hörmət. Biz də onlara qarşı. Prosta bu idman da rəqabətdir. Təbii ki, normal. Döyüşməlisən, yəni ringdə görüşən döyüşər. Təbii ki, razıyam. Razıyam səndə. Birinci, o məğlubiyyət zamanı da zədən var idi bildiyim qədəri ilə. Bəli, bəli. Bir də hərbi xidmətdən təzə qayıtmışdım. Bəli, hərbi xidmətdən qayıtmışdım. Doğru xatırlayıramsa. Bəli, Azərbaycandan bir idmançı var. Ona təşrif gəlmişdi, o Gürcüstan idmançı ilə. Yaqo Qedeniz idi, yaxşı idmançıdır. İndi profesional boks vuruşur. Boks vuruşur. Ucu boks keçdi boksa. Boksa keçib. Ucu keçib boksa. 8 gün qalmış, mənim dərim təzə çıxmışdı cipsdən. Bu Azərbaycan idmançının səhhətində problem oldu, avtomatik mənə dedilər. Mən də 8 gün qalmış, yaxşı hazırlaşa bilmədim, 10 üzbatından. Həm əlim sınmışdı, həm əsgərdən təzə gəlmişəm, fiziki durumum yaxşı deyil, dıxanyan yaxşı deyil. Yəni, adi standart məşq ayrıdır, döyüş məşq ayrıdır. Təbii ki, təbii ki. Yəni, onun levelında getmədim. O döyüş harada olmuşdu? Gürcüstanda. O da Gürcüstanda. Yerli idmançı. Ondan sonra Gürcüstanda yerli idmançıya dəvət göndərdim, qəbul eləmədi. 2 il sonra göndərdim, eləmədi. Maraqlıdır. Onlar yəni, revanş almaq istəyirdin? İstəyirəm, bəli. O da yəni, məndən döyüşdən imtina eləsə, onun şerodokuna düşür. Parajinə düşür. Hə, təbii ki də. İmtina eləmək, bu da... İndi 14 profesional döyüşüm var. 2 məğlubiyyət, 12 qələbə. 12 qələbə. 8 nakal. Biraz əvvəl bizim idmançılarımız barədə danışdın, Zabit barədə, Pərviz barədə və digərləri barədə. Bəs bu idman növünü artıq təzə-təzə başlamağa başlayanda, onların döyüşlərini izləməyə başlayanda, bir növ kumir kimi daha çox döyüş növünü bəyənir. Badr Azərbaycandan Zabit Səmədov, xaricdən Badr Hari. Bilirsən də onlar arasında da məşhur bir döyüş olmuşdu. İki dənə məşhur döyüş olub.
Axırında da çox şükür Allah ki Zabit Səmədov nokautda qələbə qazandı. Möhtəşəm qələbə qazandı. Bəli. Hətta mən sizə deyərdim ki, xatırlayırıq. Mən sizə deyərdim ki, kickboksu dünyaya Badr Hari tanıtdırıb. Zabit Səmədov da kickboksu dünyaya tanıtdıraydı mansa nokautda qələbə qazandı. Razıyam, tamamilə razıyam. Bir də bizim idmançılarımızda, xüsusən də kickboksda təmsil olan idmançılarımızın hamısına xüsusi verilən bir ləqəblər olur da. Məsələn, Mauglis var, digərləri də var. Səndə necə ləqəbin var? Bəli, var. Nədir? Uşaq vaxtından müəllimim həmişə mənə Fırtına deyirdi. Fırtına? Bəli. İlk profesional döyüşümdə heç mən bilməmişdim, mənə ləqəb qoyublar, elə müəllimim yazdırmışdı. Ona da davam elədim. Ha, Fırtına kimi tanıyırlar. Bəli. Nə maraqlı. Bax, bunu da bilmiş olduq və tamaşaçılara təqdim elədik. Çünki indiyənə qədər bu barədə məlumat heç yerdə görməmişdim. Yox, vermişdim sən barədə. Bəli, bəli. Sizlə bilməmişdim. Kickboksdan danışırıq və kickboksla bağlı başqa bir sual da maraqlı gəlir mənə. Hər bir idmançının üstün və yaxud da ki, zəif olduğu tərəflər var da. Xüsusən də kickboksdan danışırıqsa, kimsə var ki, ikisini də tənzimləyə bilir, həm ayaq zərbələrini, həm əl zərbələrini. Kimsə var ki, əl yumruq zərbələrində daha üstündə, ayaqlarda biraz zəifdir. Və əksin olanlar da var, ayaqlarla çox güclüdür, əlləri biraz daha passivdir. Səndə necə, sən daha çox hansından döyüşməyə üstünlük verirsən, hansı zərbələr daha çox olur? Daha çox sevdiyin zərbə deyək, yəni hansıdır? Bayaq qeyd elədiyim kimi, Fərid, 8 nokautum varsa, bunun 7-si ayaqla. Çünki nə qədər qola güclü... 8-dən 7-si. Bəli, nə qədər qola güclü məşq edirsən elə, ayaqda olan zərbənin gücü əldəkindən qat-qat üstündür. Mən həmişə əllə aladıb ayağına vurmağa çalışıram ki, korpusdan və yaxud ayağından və yaxud başından ki, yadıma gəlir ki, bir dəfə açmışam əllə. İndi həvəskar qalsın qırağa, profesionalda bir dəfə olub, qalan hamısı ayağına. Onda boksda biraz daha çətin olardı, amma taekwondo da çox yaxşı anlardı səndə. Taekwondo biraz sürətli idman növüdür. Bizim təpiklərimiz fərqlidir. Bilirəm, sadəcə bir müqayisə kimi dedin. Yəqin ki, olar. Amma boksu sevirəm. Taekwondoya baxanda boksu sevirəm. Başqa maraq göstərdiyin idman növləri var, Rauf? Futbola baxıram. Yəni, arada da dostlarla... Yəni, tamaşaçılar, izləyicilər bilsinlər ki, məsələn, Rauf kickboksdan başqa nə ilə məşğul olur, nəyi izləməyə sevir, nəyə maraq göstərir? Dostlarımla, ailəmlə, məşqimlə çöldə vaxt keçirməyi sevirəm. Futbol oynamağa xoşuma gəlir. Yaxşı oynayırsan? Deyərdim ki, yaxşı oynayıram. Daha çox hansı mövqədə? Hücuma yaxın, müdafiəyə yaxın, qapıya yaxın? Qapıya yaxın. Müdafiəçi? Bəli. Onda yaxşı qoruyursan, yaxşı müdafiə olunursan. Bəli. Daha agresiv, daha sərt oyun. Bəli. Əsə belə kickboksçulara yaraşan. Əziz idmanlarına uyğun. Futbola baxırsan deyirsən, hansı komandanı dəstəkləyirsən? Chelsea. Xaricilərdən Chelsea, Azərbaycandan Qarabağ. Nə maraqlı. Niyə məhz Chelsea? Uşaq vaxtında ona həvəsim olub, yəni bir futbolçu var idi, Lampard. Lampard, hə? Hə, ona görə. Chelsea də yer gəlmişkən paytaxtımızda oynayıb, özü bir neçə dəfə oynayıb, həm elə Qarabağa qarşı oynayıb, xatırlayırsansə. Yox, orada mövqə dəyişir, avtomatik Qarabağ. Təbii ki, hə, təbii ki, hər birimizdə elədir. Həm Avropa Liqasının finalında Chelsea paytaxtımızda oynayıb, Arsenala qarşı xatırlayırsansə və həmin o finalda da Chelsea 4-1 hesabı ilə qalib gəlmişdi. Və Avropa Liqası kubokunu qazanmışdı. Təbii ki, sənin üçün də həmin o günlər ən belə başa düşürəm ki, ən xoş günlərdən biri sayılardı. Artıq neçə ildir ki, futbolu lap dərindən izləyə bilmirəm. Amma yəni bazardan qədər çalışıram. Keçmişdə daha çox izləmişsən. Çünki həm balacaydıq, həm çox vaxtımız olmurdu, ancaq futbola baxırdım. İndi mən gündə 2 dəfə məşq edirəm, bəzən 1 dəfə məşq edirəm, gəlincə futbolu qutarıb. Ya da ki, yorğun-yorğun ucu sən futbolla əlləşəmirsən. Öz yarışların olanda, məşqin olanda çəkis alma prosesi ən bərbat andıdır. İnsan bəzən olur ki, itmanı atmaq belə istəyir. Yəni, bir döyüşü 10 kilo, 11 kilo çəkis alanda adam biraz agresiv olur, hər şeyə soyuyur. O moment Chelsea-nin problemləri qalır qıraqda. Heç maraqlandır burada. Hə, valla. İdmançı həyatından danışırıqsa, təbii ki, bilinən bəlli bir məsələ var da. Bilirik ki, adi rutindən çox fərqlənirlər. Çox fərqli olur, elə uşaqlıq illərindən etibarən. Bu, bəzən dediyin kimi, sevdiyin məşğuliyyətlə məşğul olmağa da imkan vermir, nəyəsə izləməyə də imkan vermir. Çünki vaxtın olmur, fiziki olaraq da çatdıra bilmirsən.
və yaxud da ki, məsələn, təhsil alırsansa təhsilə biraz mane olur. Nə mənada? Yəni, daha çox fikrin, bütün istəyin idmanla bağlı olur. Bu təhsildən də danışmışkən, ümumiyyətlə, idmana başladığın illərdən etibarən təhsilə nə qədər mane olub səndə? Ümumiyyətlə, təhsilə marağın necə olub? Məktəb illərində. Təhsilə marağım yaxşı olub. Mən özüm Azərbaycan Dövlət Aqrar İnstitutunu bitirmişəm. Nə olaraq? Bəli. Köhnə Azərbaycan dilində aqrar. Amma idmama daha çox üstünlük verirdim. İxtisasın nə idi? Ekologiya fakültəsində torpaqşünaslıq. O, nə maraqlı. Üstünlük amma idmana verirdin hər halda. Bəli. Bəs müəllimlər biraz bir köməkli edirdilər biləndə ki, Raufdur. Sağ olsunlar. Yəni həm məktəb vaxtından, həm institut vaxtından problem olmayıb mənim idmanıma qarşı ki, yəni hansısa bir dərsdən icazə almışam ki, mənim müəllim məşqim var. Sabah bu gün yarış vuruşacağım, Azərbaycanın himnini səsləndirəcəm, bayraq qaldıracağım. Mənə şərait yaradın, sağ olsunlar, yaradıblar həmişə. Həmişə yaradıblar. Bəli. Burada sözsüz ki, Kickbox Federasiyasının fəxri direktoru, prezidenti Adil Əliyevə böyük təşəkkürümüzü bildiririk ki, yəni, o da sağ olsun, həm maraqlanır idmançılarından, həm bizə arxada ayaqda dəstək durur. Prezidenti Orxan Əliyev, mənim şəxsi məşqçim Ehram Əcidov, sağ olsunlar, yəni həm idmançıların həm maddi, həm mənəvi yanındadırlar. Yaxşı müəllimlər var, hamısını sayıb qutarmaq olmaz, amma doğrudan da baxsan ki, idmana məsələn 90-cı ildə məsələn vuruşan idmançılar deyir ki, bizim vaxtımızda belə deyildi. Sizin vaxtınızda o şəraiti var, hər şey var. Yəni müasir dövrə gedəndə idmançılarımıza baxıram ki, hər il daha yaxşı nəticə verirlər. Mən xatırlayıram ki, mənim vaxtımda Dünya çempionatında gənclər vaxtı bir dənə, iki dənə qızıl gələrdisə, bu il maşallah 4 dənə gəlib gənclərdən. Gənclərdə 4 qızıl. Bəli, bəli. Baxsan ki, artım var. Böyüklər arasında axırıncı il dünya çempionu Anar Məmmədov oldu. 57 kiloqramda. Həm də yaxın dostum. Bəli. Dünyada bir nömrə oldu. Yarışın üstündən 7-8 ay keçdi. İslam Olimpiadasında çempion oldu. Olimpiya çempionu oldu. Baxsan ki, yaxşıdır. Nəticələr var. Bəhram Rəzabzadə yaxşı nəticə verdi, çempion oldu. Hamısının şəxsi məşqçiləri əziyyət çəkir üstündə. Yenə deyirəm, ya yarış vuruşsan, döyüşsənsə, qabağındakı da sənə uyğun hazırlaşır. Yəni, profesional vuruşan idmançısı belə fikirləşməlidir ki, yatdığı anda fikirləşməlidir ki, onun rəqibi məşq edir. Yəni, məşq buraxmaq olmaz. Sən hansısa ad günə getməyə bilərsən, hansısa bir toy getməyə bilərsən, amma zalda olmazsan. Disiplin. Belə bu çətinliklər deyəndə olubmu ki, yəni bezmisən, artıq bir növ dəyişmək istəmirsən? İnsan travma aldığı vaxt, uduzduğu vaxt olur, həyat idman da olur, bəzi şeylər olur. Belə şeydən bezmir. O ən pis pik nöqtə var ki, tək salan vaxtı. Yəni adam doğrudan hər şeydən soyuyur, həm agresiv olur. Mən 2014-cü ildə dünya çempionatında Vako versiyası üzrə 3-cü yara çıxmışdım. İndi Azərbaycanda kimi soruşsan deyir dünya çempionuyam. Yəni belə şey yoxdur da biri deyir Gürcüstanda dünya çempion olmuşam, biri deyir Ukraynada dünya çempion olmuşam. Titullar sayını artıranda şirdənlər var. Hə, baxsan ki, heç kim şəhərdə bir qat dünya çempion deyil. Rahamı 5 qat. Yəni gəlsinlər, çıxsınlar, Vakonu vuruşsunlar. Heç olmasa bir boy keçsinlər. Əsas Vako sayılır. Bəli, bəli. Əsas versiyası kickboxdan odur. Kickboxdan gəlmiş, keçmiş Azərbaycanda 10 dənə dünya çempionu var. Amma kimi soruşsan deyir ki, 5 qat dünya çempionu. Yəni onlar da bu qanunlu çempionlara, məsələn mən həqiqətən deyirəm ki, mən dünya üçüncüsü olmuşam. Yəni onlar da bu dünya üçüncülərin, dünya ikincilərin, dünya çempionlarının titullarını öldürürlər. Təbii ki. Vallahi bizim dünya çempionu SK çempionumuzdan çoxdur. Bir dəfə proqramların birində bu barədə biz Ramal Aslanovla danışırdı. Bəli. İstədim ki, yəni həqiqətən də bu məsələ biraz belə yaralı yerlərdən biri sayılır kickboks idmanında. Çünki həqiqətən də bu titulların sayını şişirdənlər olur, böyüdənlər olur, rəqəmləri dəyişənlər olur. Qeyd elədiyiniz kimi də Ramal Aslanov da 2019-cu ildə Vako versiyasında dünya çempionu olmuşdu. Hə, olub. Neçə ildə əziyyət çəkirdi, ikinci yerə çıxırdı, ikinci yerə çıxırdı, ikinci yerə çıxırdı. 2019-da çempion oldu. Ramal Aslanov da bizdə vitse prezident, yaxşı idmançıdır. Həm vitse prezidentdir, həm də idmançı kimi yaxşı idmançıdır. Bəli, bəli, çox yaxşı titullu idmançılarımızdan biridir. Biraz əvvəl bu bezdiyim bir daha bu zədəli məqamlardan danışdım da. Bəs həmin anlarda
motivasiya ne olur sənə? Neden motivasiya alırsan ki daha da belə döyüşləri yeniden istək yaranır? Sən öz sevdiklerin, ailevin, anavın, atavın yanında, öz dostlarının yanında hamısı deyir ki, yani, məsələn, sənin qolun sınıb, görürlər, əlin cipsə məşq eləyəmirsən, deyirlər ki, sən daha yaxşı qaydasın. Və yaxud da travma alsan, hansısa bir yarışı vuruşa bilmirsən, döyüşə bilmirsən. Deyirlər ki, yəni, həvəslənməyində, gələnin çempionu gələcək, o travma alıb. Baxsan ki, sən hələ insanların yadından çıxmırsan. Travma alsan belə hamı səni gözləyir. Amma hansısa yarışda səni, gözü səni axtarır. Yəni, bizim başımızda çox şey gəlib belə bu barədə. Əksəriyyət hallarda da Türkiyədə profesional vuruşduğuma görə, yəni, deyərdim ki, orada mənə buradan daha çox tanıyırlar. Hətta? Bəli. Niyə belə? Yəni, niyə daha çox Türkiyədə olur döyüşlər? Bu, federasiyalar arasındakı əməkdaşlıqdır, yoxsa sadəcə dəvət oradan gəlir? Xeyr, profesional. Oradan həm dəvət çox gəlir, həm də profesional döyüşlər indi böyük ölkə, əhali çox keçirdirlər. Və motivasiyada dediyin kimi, daha çox yaxınların... Yaxınların sənə dəstək olmağı çox böyük bir şeydir. Ən birincisi, hər şey təməl başlayır ailədən. Razıyım. Kimin ailəsində anasıdası varsa, Allah canı sağ eləsin, rəhmətə gedən Allah rəhmət eləsin. Ailədən gələn ən adi bir motivasiya insanı dünya çempionu eləyə bilər. Razıyım. Sən həm də Xocalı İdman klubunu təmsil edirsən. Bəli. İstəyirəm bu barədə də biraz məlumat verəsən bizə. Bildiyiniz kimi, yəni bizim klubumuzda şəhid ailələrinə, qazi ailələrinə məşq keçməz havaydı. Yəni hər yoldan keçən gəlib zalın qapısını açıb girib rahat məşq eləyə bilər. Fərqi yoxdur 24 saat. Bəli. Orada məşq eləyirəm kapitan komandaya. Öz klubumuzda artıq 2018-dən Xocalı klubundan vuruşuram, döyüşürəm. Ölkə daxilindəki çempionatlarda. Bəli. Amma xarici, məsələn, turnirlərdə artıq ümumilikdə ölkəni təmsil edirsən. Bəli. Orada klubun təmsili olmağı elə bir şey yoxdur. Təmsil edə bilərsən özün üçün elə bilə, amma əsas bayraq. Təbii ki. Biraz əvvəl qeyd etdin o sevdiyi məşğuliyyətlərlə bağlı. Yenidən o hissəyə qayıdaq. Daha çox gəzmək sevdiyini səhv eləmirəmsə söylədin. Bəli. Biraz belə başa düşdüm ki, gəzmək və yaxud da ki, ölkə daxili hansısa bir rayonlarımıza, bölgələrimizə getməyi sevirsən. Bu nəzərdə durdun, yoxsa necə? Məşqdən sonra, məsələn, dostlarla çıxıb gəzinti eləyərsən, söhbət eləyərsən, dərdləşərsən. Həm də ki, Azərbaycanın hər bir rayonu, doğrudan o qədər qəşəngdir ki, adam elə rayonlar gəzmək istəyir. Yəni, vaxt tapdıqca. Tapdıqca. Bəzən olur ki, yay vaxtı zuborlarımızı salırıq rayonlara. Təlimləşlər rayonlarda da olur. Bəli, orada olur. Hər yay olur. Orada olur. Yəni, baxsan ki, yəni, bu cür meşəlikdə niyə məşq eləməyəsən? Bir də bərpa dövründə də yəqin ki, daha çox həmin əraziləri yerisən. Bəli. Zədədən sonra bu bərpa dövründə... Həm zədədən sonra, həm də dünya çempionatına 2 ay, 3 ay qalmış üçün məşqlər tam ciddi şəkildə nəzarət altında olur. Sənin telefonla girib çıxma vaxtın belə izlənir ki, yəni olmaz, yuxu rejimi olmaz, düzgün qida, düzgün məşq, bezməmək, biraz çöldəki problemlərdən uzaq olmaq, onun üçün də ən yaxşı rayondur. Gələcək planlarından da danış bizə, Rauf. Gələcək planlarım, inşallah, hər çıxdığım verilişdə deyirəm, burada da demək istəyirəm ki, dünyada tanınmış bir kickbox idmançı olacaq mən. Artıq bəzi ölkələrdə var ki, tanıyırlar, amma yetərində tanımırlar. Artıq Rauf deyəndə hamı deyəcək ki, hə. Bu, ümumiyyətlə, kickboksa olan biraz marağın azalmağından irəli gələn bir şeydir, yoxsa necə? Yəni, sənə elə gəlmir ki, kickboksa olan maraq bütün dünyada getdikcə sanki biraz azalıb. Mənim fikrimizə deyərdim ki, dünyada çoxdur. Məncə, biraz Qafqaz millətində azdır. Yəni, dünyada tanınmış, məsələn, Badr Harin götürək, bir də ki, hansısa bir tanınmış güləşçini, əlbəttə ki, Badr Harin daha tanınmış bir idmançıdır. Mənim yadıma gəlir ki, 2008-2009 biz Kabir döyüşlərinə baxanda heç dünyada tanınmış məşhur bir təşkilat UFC o qədər tanınmış bir təşkilat deyildi.
Yani orada Badr Hari vuruşurdu, Zabit Səmədov vuruşurdu, Remy Bonjolski vuruşurdu, Tyrone Spong vuruşurdu. Yani dünyaya tanıttılar bu idmanı. Bax, sanki bir dənə döyüşə başlayışdı, yarım milyon adam gəlir baxmağa. Amma olimpiyat idman dövründə o qədər adam gəlib baxmaz. Özə pul verib, biletə pul verib gəlib baxırlar. Bax, sanki xaricdə biraz döyüş növünə daha çox üstünlük verirlər. Məsələn, elə ölkə var ki, olimpiyat çempionuna 100 min pul verir. Amma həmin ölkənin profesional döyüş idmançısı var ki, onun 100 min maaşıdır. Ölkələrə uyğun dəyişir. Olimpiyat çempionu olmaq hər idmançıya qismət olmur. Bizdə yaxşı olimpiyat çempionlarımız olub. Endur Məmmədov olub, Fərid Mansurov olub, Namiq Abdullayev olub. İnşallah boksdan da olimpiyat çempionu verərik. Boksdan olmayıb. Yəni olimpiyat çempionu olmaq doğrudan da tarixə düşmək deməkdir. Yəni tarix yazmaq deməkdir. Bir şəkildə bir yarış 4 ildən bir keçirilir. Yəni bunun və kickboksda da görə bilsək gələcəkdə. İnşallah 2028-də kickbox olimpiyada daxil olmalıdır. O da hələ tam bilinmir, çünki yenə deyirəm, ağır idman olduğuna görə olimpiyada sevmir travmalı idmanları. Çünki cəmiyyət baxır axı buna. Hətta Paris gündəmi də var idi. Parisdə olmağı da gündəmdə idi. Bəli, bəli. Səhv eləmirəmsə Fransada olmalı idi. Dedik ki, Paris, bəli. Uğur arzuluyuruq sənə. O dediyin məqsədə çox sağ olun. Yaxın zamanda çatmağı arzuluyuruq sənə. Hər halda, yəni yolun hələ demək olar ki xeyli uzaqdadır, yəni görünür, hələ kifayət qədər karyeran davam edir, edəcək inşallah və bəli, inşallah. Təqribi, bax bu qarşıdakı illər ərzində istədiyin uğuru da qazanarsan. Çox sağ olun, inşallah yanvarda Taylanda getməliyəm, yəni bilirsiniz ki bizim idmanın zuboru, mənbəyi, hər şey öyrədilmə yeri Taylanddır. Məsələn, hansısa bir idman hansısa ölkədə tanımış ola bilər, bizim idmanın mənbəyi Taylanddır. Orada ardasa bir ay zubor görmək 100 dənə yarış döyüşməyə bərabərdir. Həm dünyada səviyyəli tanınmış idmançılar gəlir. Onların hamısından atrabot gəlirsən, döyüşsən, işləyirsən, nəsə öyrənirsən. Təcrübədir. Hamısının müəllimi də gəlir. Hərəsi bir məşqi verir. Yəni çox şey öyrənirsən. Oradan da rüb başlayırsan menecərlərlə xaricdən döyüşməyə. Hə, yanvarda əsas məqsəd ora getməkdir. Ondan bəli. Sonra da artıq İnşallah gedəcəyik. Bəli, sonra... bəli. Ondan da sonra Fransa, Polşa, Serbiya döyüşlər var. Bəli. Uğur arzulayıram sənə. Qələbələr gözləyirik səndən. Allah razı olsun. Qələbələr gözləyirik. Həmişə bax bizi belə ölkəmizə layiqincə təmsil elə. İnşallah. Əziz tamaşaçılar, vaxtımız artıq yekunlaşır. Bir daha xatırladaq ki, qonağımız bizim titullu kickboksçumuz Rauf Gərazadə idi. Time Out proqramını izlədiniz. Bir daha sonda xatırladım ki, siz bizim proqramımızı Live Sport idman qidalarının təqdimatı ilə izlədiniz. Bugünlük isə bu qədər. Sağ olun, salamat qalın. Time Out verilişinin sponsoru Live Sport mağazalar şəbəkəsi. Uzun illər idman qidaları, aksesuarlar və idman teyplərinin satışı ilə idman sevərlərin xidmətində olan Live Sport mağazalar şəbəkəsi dünyaca məşhur Wide, Universal, Animal, Olymp, UCN kimi top brendlərinin ölkəmizdə rəsmi distribütorudur. 3W.livesport.az saytına daxil olmaqla bütün növ idman qidaları haqqında dolğun və faydalı məlumatlar ala və onlayn sifariş edə bilərsiniz.